Salam, hər vaxtınız xeyir olsun. Sınaq 5-in son suallarını tamamlaya bilməmişdim son videoda. Yəni video yarım qalmışdı. Son bir neçə sual qalıb, onları indi davam edib sınaq 6-ya keçəcəm. Sınaq 5-də qalmışdıq 25-ci sualda. 4 dəftər alana bir dəftər hədiyyə edir. Demək, ümumi aldıqların sayı tutaq ki, x-dir, 4x və hər dəfə bir dəftər əlavə olunduğu üçün x dəftər o veriləcək və cəmi 80 dəftər olur. Ona görə 5x bərabərdir 80, x də bərabərdir 80 bölünsün 5, 16. Adam satıcıya neçə dəftərin pulunu verər? Pulunu verdiği 4x idi, bu x isə hədiyyə idi. Ona görə 4'ü vururam. 16'ya 64. D variantı. 26-cı sual. 48 və 72 ədədlərinin ən kiçik ortaq bölünənini tapın. 48 və 72 ədədlərinin əçobunu istəyir. Sadə vuruqlara ayrıram. 48, əçob, əvvəlcə yazım. Əçob, 48, 72. Bərabərdir. 48-i sadə vuruqlara ayırıram. 2-yə bölünür 24. 2-yə bölünür 12. 2-yə 6. 2-yə 3. 3-ə 1. 72. 2-yə 36. 2-yə 18. 2-yə 9. 3-ə 3. 3-ə 1. Əkob deyəndə böyük rəqəm götürülür. Bunların içində böyük olan 72-dir. 72-ni götürdüm. Baxıram, digərlərində hansılar var. Bu 2 var içində. Baxın, ona görə bu 2-ni götürmürəm. Bu 2 də var içində. Bunu da götürmürəm. Bu 2, bu da var. Bu 2 yoxdur. Bu 2, yəni nələr yoxdur? Nəyə ehtiyac var 72-nin? Onu götürəcəm 48-in içindən. Bu 3 var içində. 72 vur 2 bərabər də 144. B variantı. Növbəti sual. 27-ci sual. Dövrdür. Açıram. Dövrdəki rəqəmlərin sayı qədər 9. Məxrəcə saf dövr onluq kəsirdi. 9-da B. Üstə gəl 9-da C. Bərabər də 12-də 7. Əçob verirəm 9, hər birini bir sürətdə yazıram. A plus B plus C bərabərdir 12-də 7. 9 və 12 hər ikisi 3-ə bölünür. Burada 4 qalır, burada 3 qalır. Buradan çarpaz vursam, A plus B plus C vurulur 4-ə, 7 də vurulur 3-ə, 21. A plus B plus C də bərabərdir 21 bölü 4. Bu da edəcək 20-ci 4 5 dəfə, onun içində 1 4 2 dəfə, 5 dəfə, 5 dəfə 25. Y variantı. Növbəti sual. 18% 36 olan ədəd. 18% 36 olan ədəd faizinə görə ədədin tapılmasıdır. Ədədi bölürük faiz göstərən ədədə. Vururuq 100-ə. Hər ikisi bölünür. 2, 18-ə burada qalır, 2 burada qalır. 1, 2 ilə 100-ə vurduqda 200. B variantı. Hansı üçbucağın tərəfi ola bilməz? Buna şifahi baxaq. Üçbucaqda belə bir qayda var. İki tərəfin cəmi üçüncü tərəfdən böyük olmalı. Baxın, 5 üstə gəl 6, 11, 7-dən böyükdür. 2 üstə gəl 4, 6, 5-dən böyükdür. 3 üstə gəl 7, 10, 8-dən böyükdür. 4 üstə gəl 4, 8, 5-dən böyükdür. 2 üstə gəl 5, 7, 7-yə bərabərdir. Ona görə də cavab Y variantı bərabər də ola bilməz. Kiçik də ola bilməz, həmişə böyük olmalıdır. 30 da şifahidir. Burada qayda necədir? Bu ortada dayanan hissə, səhv etmirəmsə 7-ci sinif dərsliyindədir bu qayda. Bu ortada dayanan hissə bərabərdir. Bununla bunun cəmi, yəni 20 plus x bərabərdir 80. 20-nin üstəni çəkəndə 80 eləyir 60.